Bu dərsimizdə özümüz qrafik dizayn yaratmaqla həmin qrafik dizayna effekt vermiş olacaq. Bunun üçün də bizə bir platforma lazımdır. Bu platforma Kittl adlanır. Gəlirəm Kittl platformasına və qarşımıza belə bir çərçivə gələcəkdir. Çərçivəni mərkəzə gətirirəm. Ətraf sahələrini böyüdürəm. Bu şəkildə. Və pencil ikonuna tıklayıram. Belə bir qrafik dizayn yaradıram. Bu şəkildə. Və daha sonra bunu birləşdirirəm. Və Ctrl S ilə qeyd etmiş oluram. Yəni qayd etmiş oluram. Və yükləmə hissəsinə gəlirəm. Burada SVG formatında gəlsin. Download düyməsinə tıklayıram. Yüklənənlər bölümünə gəlirəm. Və proyektimizi bu şəkildə açıram. Mənbələrə gəlmiş oluram. Mənbədə bu şəkildə görünür. SVG-ni kopyalayıram bura və bura əlavə edirəm. Kodlarımızı sərgəli hala salaq və ekrana baxdığımız zaman belə bir eyni görüntünü almış olacaq. Ancaq path ilə effekt vermək bir qədər çətindir. Ona görə də mən bunu poligon ilə vermək istəyirəm. Gəlirəm burada həmin bu yazdığım kodu buradan silirəm və süni intellektin köməyindən istifadə etmək istəyirəm. Gəlib eynən kodları kopyalayıram bura və bunu poligon ilə yaz deyirəm. Və hələ ki həmin kodu hazırlamağa çalışır. Düzdür, biraz uzun çəkəcək, ancaq hazırlayıb vermiş olacaq. Aha, bu şəkildə belə deyək, şəkil görüntüsünü vermiş oldu. Gəlirəm burada şəkil formatında yükləyirəm. Gəlirəm yükləmələr bölümünə və saxla deyirəm. Həmin proyektimiz bu idi və bunun mənbəyinə baxıram. Baxın, poligon ilə yazmış oldu. Kodu kopyalayıram və bura əlavə edirəm index.html-ə. Kodlarımızı bir daha sərgəli hala salıram və style hissəsini buradan silirəm. Eyni qaydada stroke line kapıda buradan silmiş oluram. Hündürlüyünü 800 piksel verirəm. Daha sonra qrupu da buradan silmək istəyirəm. Eyni qaydada bunu da buradan silirəm. Və daha sonra burada bunları da silmiş olum. Aha, kodlarımız sərgəli haldadır. Gəlib baxıram. Bu şəkildə gəldi. İndi style.css-ə gəlirəm. Burada artıq qrafikə effekt vermək istəyirəm. Gəlirəm ilk olaraq body'yə display flex verirəm. Display flex, align items center, justify content center deyərək mərkəzə gətirmiş oluram. Content center və hündürlük olaraq da 100 viewport height verirəm. Yəni ekran hündürlüyündə görsənsin. Aha, bu şəkildə gəldi. Və daha sonra poligon etiketmə. Burada ingilis dilinə gətirirəm. Poligon etiketmə fill olaraq none yazıram. Yəni iç boşluğunu doldurmasın. Baxın, bu şəkildə görünmüş olacaqdır. Hətta ekranı biraz kisildim. Və xəttin rəngini stroke black yazıram. Qara rəngdə gəlsin. Daha sonra stroke width ilə qalınlığını 5 piksel verirəm. Xəttin uclarını stroke line join-dan istifadə edirəm. Və round yazıram. Yəni xəttin ucları dairəvi halda gəlsin. Daha sonra stroke dash array ilə 500 yazıram. 500 piksel belə deyək, xətt çəkiləcəkdir. Və daha sonra default olaraq
500 pikseldə boş xətt gəlmiş olacaqdır və eyni qaydada təkrarlanmış olacaq. Stroke dash offset ilə -8000 yazıram. Daha sonra gəlirəm burada animasiyamızı işə salıram. Animate verirəm. 5 saniyə olsun və hərəkəti easy in out olsun və infinite sonsuz təkrarlansın. Alpha keyframes'dən istifadə edirəm. Animasiyamızın adını yazıram və bitdiyi nöqtədən, yəni to açar kəlməsindən istifadə edirəm. Stroke dash offset'ə 0 verirəm. Baxın, bu şəkildə hərəkət etmiş olacaqdır. Mən buna 400 və 500 verdim. Buna 300 versəm və yaxud da ki 150 yazsam, belə bir görüntünü almış olacaq. Yəni bu dərsdə özümüz qrafik dizayndan istifadə edərək, yəni özümüz bir platformadan istifadə edərək öz qrafikimizi qurduq və həmin qrafikə stil vermiş olduq. Bu dərsimizdən də öyrənəcəyimiz bu qədər. Gələn növbəti dərsimizdə görüşənə qədər hələlik.